Və qayıdırıq yenə özümüzə. Qayıdaq. Bir sujetimiz var. Vaxtında tikilməyən binalar. Hə. Gedirlər, məsələn, ev almaq istəyənlər gedirlər, əvvəlcədən pul verirlər, həmin binada ev alacaqlar. Çünki tikilməyən binada biraz təhvil verilmir, gec təhvil olunur da. Bəli. Qiymətlər ona görə də belə şirinliklənirlər insanlar. Təhvil vermirlər amma sonra. Gözlədirlər, nə bilim, 3 il, 5 il. Təsəvvür eləyin ki, mən bir nəfərlə rastlaşdım bu yaxınlarda, belə deyək, Yasamal rayon ərazisində. Qadın deyir ki, 2016-cı ildən pul verib mənzil almışıq, 6-cı ildə 2 kirayədə yaşayırıq. Bu var. Ona görə də yəni, mənzilimizi hələ də bizə təhvil vermirlər. Uzada-uzada gedirlər, filan şey çəkiləcək, filan şey olacaq. Abala, ver də, mən bu pulu sənə vermişəm, axı, evi almışam. Və nə oldu bu evin axı? Mən 6 il ərzində o pulun üstünü bir qədər, bir qədər dartıb başqa yerdən alardım. Bir də görürsən ki, başqasına da satırlar yeni mənzili. Xəbərsiz olurlar bir-birlərindən, bilmirlər o inşaatı bir yerdə ərsəyə gətirən adamlar. Suşu tez deyə sonra fikirlərimiz olacaq. Dörd ildir kvartirada qalıram. Nə üçün qalıram? Çünki mənim də evim plana düşüb. Dedilər ki, 2 ilə güvən verəcəklər bizə. Paytaxt sakini olan vətəndaş iddia edir ki, tikinti şirkəti ona və digərlərinə verdiyi sözə əməl etməyib. Binanın 2 ilə tikilib təhvil veriləcəyi deyilsə də, artıq 5 ilə yaxındır ki, yeni tikili hazır deyil. Sizin orada mənzil var idi? Bəli, mənzilim. Neçə kvadrat? Neçə kvadrat? 47 kvadrat idi. Onun əvəzində sizə verəcəklər? Müqaviləyə görə, hə. Son illər müxtəlif tikinti şirkətlərindən bənzər şikayətlər çoxdur. Tikintilər ətrafında bu cür qeydlər olur, tikintinin başlanma və qurtarma vaxtı. Məsələn, bu tikintidə başlanma tarixi 2021-ci noyabr ayı, bitmə tarixi isə 2023-cü il aprel ayıdır. Amma əksər hallarda müşahidələr göstərir ki, tikinti şirkətləri qeyd olunan vaxtda tikintinin başa çatdırıb vətəndaşlara təhvil verə bilmirlər. Bir çox hallarda istər vətəndaşlar tərəfindən, istər tikinti şirkətləri tərəfindən bu prosesin sürətlə davam etməsinə müəyyən maneələr və problemlər yarandı. Ekspertlər deyir ki, bu problem daha çox pilot layihə çərçivəsində tikilən binalarda baş verir. Belə ki, köhnə binalar sökülür, yerində yeni binalar tikilir. Köhnə tikilidəki bəzi ailələrin tikinti şirkəti ilə razılığa gələ bilməməsi belə vəziyyətin yaranmasına gətirib çıxarır. Vətəndaşlara veriləcək bəlli sahələr var. Lakin bəzi mənzil sahibləri tikinti şirkətlərindən daha çox ümumi sahə istədiyindən olur ki, bir binanın sakinləri köçürülür. Yalnız 3-5 sakin köçməmə səbəbindən tikinti prosesi yubanır. Tikinti prosesini yubadan digər bir səbəb müxtəlif vaxtlarda əmlak bazarında müşahidə olunan alıcı qıtlığıdır. Sahibkarlar gözləyirlər ki, hansısa bir mənzili satsınlar, o mənzilin əvəzində o yanı sərmayə. Çünki tikinti aparılan zaman binanın tam başa çatdırılması üçün olan kapital sahibkarlarda olmur. Onlar mərhələ-mərhələ, hər hansı bir mərtəbəni qaldırdıqdan sonra satış həyata keçirlər. O satışdan əldə edilən vəsait hesabına yəni işlərini aparırlar. Şirkətlərin binanın inşası zamanı yol verdiyi müxtəlif qayda pozuntuları, hətta MTK rəhbərlərinin həbs olunması kimi hallar da tikintinin təhvilinin gecikməsinə və ümumiyyətlə yarımçıq qalmasına səbəb olur. Hər hansı bir tikintini həyata keçirən şəxslərin ortaqlı iş görürlərsə, o ortaqlardan birinin maliyyə ilə bağlı pozuculuq işi və yaxud da bir mənzili bir neçə nəfərə satılma halı olur. Onun əməlində cinayət xarakteri müəyyən edilirsə, bəli, təbii ki, onun həbsi qaçılmaz olur. Görünən odur ki, binaların tikintisinin uzanması bir neçə səbəbdən qaynaqlanır. Vətəndaşlarsa onlardan asılı olan və olmayan səbəblərdən təhvili gecikən binalardakı mənzilinə köçəcəyi günü gözləyir.